Çalam, çalam. Ne diyorsunuz? Ay benim canlarım. Mən deyirlər, çox yazırlar ki, sən niyə kartuşkanı və yaxud soğanı tokla, kombayla almamışsan, bununla eləyirsən, əllə eləyirsən. Mənim evdə əslində kombaynım var, öyrə ən qəşən kombayndır da, yəni hər şey eləmək olacaq evdə. Yəni onu işlətmirəm, xırda mırda şeyə görə işlətmirəm ha. Yəni əslində böyük işlər görsən, böyük yeməklər pişirsən, hə. O mənim kombaynımdır da. Yəni lazım olsa direktə yazırlar ki, sən niyə belə tokla almamısan, yəni bunu. Yəni bunun içində həm kartuşka eləmək olar, həm xiyar eləmək olar, həm yumuru belə. Hər şey eləmək olardır bunda. Görürsünüz, hər şey də var. Sadəcə mən bunu işlətmirəm ona görə ki, o qədər mənə vacib lazım deyil. Vacib lazım olsa, hə, onun vaxtı var da işlətməyə. Həm də bu firmadır da, bu firma elədir ki, onların dilini bilmək lazımdır da. Mən də bunun o 5-in dilini güclə öyrənmişəm, hələ ki, axıradan öyrənməmişəm. Canım, reklam eləmirəm. Mən pulla almışam, nəyə reklam edeyim? Burada direktor mənə nə yazırsın, onun da cavabını indi verirəm. Çox sağ olun, mən də sizləri çox istəyirəm, ay mənim canlarım. Keyfim əladır. Keyfim gözəldir. Mən neyləməliyəm? Səhər yuxudan durmuşam. O bir şey evdə işlərim var idi, o evləri, evi şeylərdim, işlərimi gördüm. Pişirlərimi yedirtdim, elədim. Həm, bugün pişirin də biri gedəcək. Yavaş-yavaş pişirləri verirəm yaxşı adamlara. Mənə yazırlar ki, günahdır, nə bilim, anasından, sütdən ayrılmır. Bucu sütdən çoxdan ayrılır bucu. 2 ay yarımdır da, bucu böyüyüblər. Onu çox böyüyü de vermək olmur axı pişirin. Ay, mənim canlarım. Laka deyir, çox iğrençdir. Adam bir şeye o iğrenç sözü deyir. Günah deyir, günah da. Bu yüzü hazırdır. Nə bilirəm? İstəmirəm. Bundan sonra nəyi bilirəm mən? Mənim önce yaşım gedib önce çox. Mənim indi özüm üçün yaşayan vaxtımdır. İndi kim üçün yaşayayım, mənə bu lazım deyil.
peki yalan değilim. Ha, aynen mi canlı? Süt dökürüm ay benim canlarım. Biraz simit şey dökeceğim. Katık dökeceğim. Oynayacaktık artıkta. Kaymağını o kadar koyuyorlar ki. Katık eladı. Katık şeydi. Karabağ katıkıdır ona göre. Dahtıdır. Ben çok bak katıkı şeyden alıram. Adı nedir? Çok bak katıkı ben Məşrahadan alıram. Məşrahanın qatığı dəhşət olur. Amma bu dəfə nəcə Qarabağ qatığı gəldi məhrəyə. Hə, Qarabağ qatığını aldım. Bir qatıq tökürəm. Biraz süt. Şu...
yiyinirəm. Nə bilim? Samir adı neyini? Yemək pişirir də neyinci? Bu mənim zafırqımdır da, ay mənim canlarım. Bu mənim zafırqımdır. Bu məndə axırıncı iPhone-dur, ay mənim canlarım. Ən axırıncı iPhone, bilmirəm, niyə belə qızır. Canlı yayım olan kimi sos qoyur da siqnal verir ki, yəni qızır. Gəl onu ustanın yanına aparım. Bu mənim ən yaxın dostum, dəyərli dostum. İndi elə belə dostum yoxdur da, mənim ən yaxın dostlarım var. Hə. Mənə göndərim bu iPhone-u. Hə. Göndərib mənə iPhone-u. Mən də bu iPhone-u necə deyərlər? Böyük məmnuniyyətlə. Əvvəl elə, o bir telefonlarda elə şey yoxdur. Amma bunda var. 4 dənə kənd yumurtası edirəm. Əgər inkubator yumurtası çıxıb eləyəcək 3 dənə. Onlar böyük olurlar. Amma bunlar kənd yumurtası balaca olur. Hə, ona görə düşünürəm ki... Ay Allah. Bir az duş qatıram. Mən istiyor qoşsamıram. Onu görə düşünürəm ki istiyor eləmək lazım deyil. Bu Ukraynanın gözəl unudur. Çox xoşlayıram bu unu. Bunların peyvi sortu bizim qışı sortu. Bunların peyvi sortu. O qədər yaxşı undur ki nə olar? Ay bizim un istehsal edənlər, nə olar? Bizim millətimiz üçün heç olmasa yaxşı un istehsal edin, yaxşı qalabasa istehsal edin, nə olar? Bir də gələcəkdən alaqda, niyə görə xeyir verək başqa bir ölkəyə? Elə öz ölkəmizə xeyir verək də. Amma alırsan bizim halal qalabasasını, Allah haqqı, bütün xaradini ki qoyursan, bütün iyi Karadeniz'den Qarabaçana iyi gəlir, öyle üfüyünə iyi gəlir. Bilmirəm, halal, adı halaldır, amma bilmirəm nə qatırlar ona ki, onun belə iyi gəlir. Mənim inanın sən pişiyim də o Qarabaçanı yiyə bilmir. Nə olar, öb millətimizi niyə belə zəhərləndirir? Qəşəm Qarabaçalar edin. Bilim Allaha çox şükür ki, Allah bizə o qədər gözəl nimətlər verib ki, o qədər gözəl torpağımız var bizim, o torpaqdan mən Türkiyəyə gedəndə indi deyilir, yenə başladı. Mən Türkiyəyə gedəndə inanırsınız ki hər şey var ortalıqda, hər şey. Da nə istəyirsən var, amma yeməyin dağı yoxdur. Yəni bizim pomidorlar, xiyallar və yaxud hər şey dağıtdır da, çox dağıtdır. Yəni niyə görə biz bunlardan bizim zavodlarımı, fabriklərimi bundan düzgün istifadə eləmirlər. Nə qatırlar, nə qatmırlar, onu bilmirəm. Amma çox biabırçılıq deyək. Yəni, bir dəfə mən çox tanışdım. Bəlkə də düzgün deyir. Hə, amma nə bilim, yəqin ki, eşidərlər razımı oqanlar.
razıma qida işlərinə baxan insanlar ki, yəni biz istəyirik ki, öz malımızı alaq. Yağ alırsan, ankor yağı alırsan, valla. Ankor yağı təmiz Siranski yağdır da, alırsan Axtan görürsən Azərbaycan dində yazır. Ankor yağına da margarin qatırsınız. Olmazsa halallıq yaxşı şeydir. Tamam, axı az pul vermir. Ankor yağı indi 8 manatdır. Bir de 16 manatdır. Yəni düşünürəm ki, bunları nəzərə alın. Deyəsən mən çox danışdım, ay mənim canlarım, evimi yıxacam. Bunu yaxşı qarışdırmalısan, deyəsən çeyi az tükmüşəm onu. Qoy bir əsli onu töküm də. Nə olar? Tökün. Qoy bir əsli onu töküm. Qaranlıq görsən, bilməm niyə. Şey yağı var, qavdalı yağı var, salat yağı var, gəl bu salat yağından biraz tökün, biraz. Qoy bankanın yarısı geçsin də. Yemək daxtı olacaq ya, deyim sizə. Bunu eləyirəm, mən tez-tez evdə eləyirəm, ona görə buna optum var mənim. Yox, qatlet pişirmirəm, birinci pişirirəm, ay mənim canlarım.
Mən hansı marketdən alıram? Ən çox meyvə tərəvəzi mən sizə deyim ki, onu tərəvəz dükkanlarında alıram. Bizim evimizin yanında var. Onlar bilirlər ki, mən çox qaprizliyəm də. Ona görə hünərləri çatmaz ki, mənə bir dənə pis mal versinlər. Onları biabil edərəm. Öyle canlı yayımda. Ama belə produktları küçüktür, nə bilim, qarbaçadır, yağdır. Onların hamısını mən şeydən alıram. Emlər Akademiyasında Ukrayna magazini var. İndi yeni qeybməliyəm, produktlarım tutarır. Hə. Oradan alıram mən. Ona görə yox, mən bəyənmirəm buranın malını. Burası buranın produktları mənim mədəmə ziyandır da. Ona görə mən gəlirəm, oradan alıram, oradan da gedirəm mən müalicələrə, dərmana pul verirəm. Məcburi mən Ukrayna mallarını alıram. Amma belə öz millətimin zavodları, fabriklərinə nə gəlib? Bursa mənim mədəm biraz kaprizlidir. Buradan yiyirsən, oradan başlayır ağrımağa. Əhmədova yeganə. Adıva layiq bir şey yazda. Box yiyirsən, yazırsan. Ölündə övladımın şəkilini qoymursan. Və bilmirsən ki, sənin övladın çabaları nə olacaq, kim olacaq. Sən təhqir yazırsan, söhüş yazırsan. Əyib deyilmi? Heç olmazsa adımı dəyişərdin. Yeganə yox, tarakan qoyardın.
Çok hoşlayıram bu mahnını. İnsan öz milletinin, öz xalqının moşkisinə hürmət eləməlidir, müğənnisinə hürmət eləməlidir, bəstəkarına hürmət eləməlidir, mədəniyyətinə hürmət eləməlidir. Çünki bu bizim mədəniyyətdir, bu bizim tariximizdir. Amma bir çox insanlar düşünürlər ki, biz bu tarixi yaddan çıxartmaqla, bu musikləri yaddan çıxartmaqla müğənnimizə, müğənnilərə, bəstəkarlara qiymət verməməklə biz yaxşı əməl görürük. Yox, biz onları ötürürük düşmənlərimizə. Baxın, bizim düşmənlərimiz